Bəli, bu mövzu üzərində nə deyirlər də qarşıdakı dəqiqələrdə müzakirəmiz olacaq. Lakin indi bir canlı bağlantımız var. İstəyirəm ki, onu təqdim eləyək. Belə ki, Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyindəki ümumi təhsil müəssisələrinin tədrisi digər dillərdə aparılan bölməsi üzrə uşaqların birinci sinifə qəbulu üçün məktəb və müəllim seçimi başlayır. Prosesin hansı şəkildə aparılacağını əməkdaşımız Fidan Mədətova çatdıracaq. Fidan, salam, canlı efirdəsən, buyur, eşidirik səni. Salam, hər vaxtın xeyir olsun. Bəli, dediklərini əlavə olaraq qeyd etmək istəyirəm. Şəhər üzrə təhsil idarəsinin tabeliyindəki ümumi təhsil müəssisələrində tədris digər dildə aparılan uşaqlar üçün birinci sinifə qəbul artıq qəbulun qeydiyyat prosesi artıq başlayır. Dedik ki, qeydiyyat prosesi dedikdə məktəb və müəllim seçimindən söhbət gedir. Tarixinə gəldikdə isə 12 iyun 2024-cü il saat 11:00-da başlayacaq. Bu barədə məlumat deyilə Bakı şəhər üzrə təhsil idarəsindən bildirilib. Həmçinin qurumdan deyilən məlumata görə həmin tarixdən etibarən tədris digər dildə aparılan məktəb hazırlıq qruplarında təhsil almayan və müsahibədə uğur qazanan uşaqlar üçün valideynlər tərəfindən məktəb və müəllim seçiminə bağlı sorğuların yetirilməsi üçün imkan yaradılacaq. Bu imkan hansı şəkildə olacaq? Yəni proses hansı şəkildə aparılacaq? Və nə zamana qədər davam edəcək? Bütün bunları öyrənmək üçün yanımda hazırdır elə Bakı Şəhər Dövlət İdarəsinin sektor müdiri Tural bəy bizim canlı bağlantıda. Salam Tural bəy, sizinlə detalları müzakirə edək. Salam, hər vaxtınız xeyir. Bəli, doğru qeyd edirsiniz. Qeyd etdiyiniz kimi artıq iyun ayının 12-sində tədris digər dillərdə aparılan bölmələr üzrə şagird qəbulunda müəllim və məktəb seçimi artıq aktivləşdiriləcək. Qeyd edim ki, bu prosesdə tədris digər dillərə şagird qəbulu ilə bağlı müsahibələrdə uğur qazanmış şagirdlər artıq iyun ayının 12-sində məktəb və müəllim seçim edə biləcəklər. Əgər həmin uşaqlardan məktəb hazırlıq qrupunda oxuyan uşaqlar varsa, bu uşaqlar avtomatik olaraq sistem tərəfindən birinci sinifə avtomatik qaldırılacaq. Digər məktəb hazırlıq qrupuna keçən il getməyən, bu il ilk dəfə birinci sinifə qədəm qoyan uşaqlarımız isə sistem üzərində məktəb və müəllim seçimi apara biləcəklər. Qeyd edim ki, məktəb və müəllim seçimi 12 iyun 12 iyul tarixlərində üstünlük hüququ ilə aparılacaq. Üstünlük hüququ o deməkdir ki, şagirdin bacı qardaş həmin məktəbdə oxusun, valideynlərindən biri həmin məktəbdə çalışsın və yaxud da ki, həmin məktəbin xidməti ərazisində yaşasın. Əgər bu hallardan, bu üstün hüquqlarından hər hansı biri yoxdursa, valideynlərimizə tövsiyə edirəm ki, səbirli olsunlar. İyul ayının 12-sindən sonra bütün boş qalan şagird yerləri valideynlərimizin ixtiyarına açıq elan ediləcək. Proseslə bağlı hər hansı bir sual olarsa, bizim alternativ qeydiyyat mərkəzlərimizə, eyni zamanda 5, 6 və 7 sayılasan xidmət mərkəzlərinə canlı, belə deyim də, WhatsApp qruplarımız var ki, oraya müraciət edə bilərlər. Eyni zamanda sistemin əks əlaqə bölməsindən də müraciət edib müvafiq suallarına cavab ala bilərlər. Bəs prosesin nə zaman başa çatacağı ilə bağlı məlumat var mı? Proses hər bir halda, istər Azərbaycan bölməsi isə, istər tədris digər dillərdə aparılan bölmələr üzrə proses sentyabr ayının 13-ünə qədər davam edəcək. Təşəkkür edirik çatdırdığınız məlumatlara görə. Bir daha qeyd etmək istəyirəm ki, Bakı Şəhər üzrə Təhsil İdarəsinə verilən məlumata görə tədris dili digər dillərdə aparılan birinci siniflərin qəbulunda qeydiyyat dedikdə, yəni məktəb və müəllim seçimi 12 iyun 2024-cü il saat 11:00-da başlayacaq. Hələ ki çatdıracağım məlumatlar bundan ibarət idi. Söz yenidən xəbər mərkəzindədir. Təşəkkür edirik Fidan, son informasiyaları çatdırdığın üçün.